Bu enerji kovşağı son il ərzində inşa edilən ən böyük enerji obyektlərindən biridir. Və nəzərə alsaq ki, həftənin əvvəlində yaşma yarımstansiyası işə salındı. Hər kəs görə bilər ki, yəni bir həftə ərzində Azərbaycanda enerji sahəsində nə qədər böyük işlər görülür. Əlbəttə, bu nəhəng enerji obyektlərinin inşası zaman tələb edildi. Ancaq ən qısa mümkün olan vaxt kəsində belə nəhəng enerji obyektlərinin inşa edilməsi bizim güclü imkanlarımızdan xəbər verir. Həftənin əvvəlində yaşmada böyük yarımstansiyanın istifadə verilməsi enerji dayanıqlığına xidmət göstərəcək. 750 MW gücündə olan yarımstansiya burada deyək önəmli yer tutacaq bizim enerji sistemimizdə. Bugün isə 385 MW gücündə olan Qobu elektrik stansiyasının açılması əlbəttə ki, generasiya güclərimizi böyük dərəcədə artıracaq. Və bu stansiyanın yanında 1000 MW-lıq yarım stansiya inşa edilir. Və cəmi bir il ərzində. Və onu da deməliyəm ki, bu nəhəng geniş miqyaslı layihələrin icrasında ancaq Azərbaycan şirkətləri, Azərbaycan mütəxəssisləri, fəhlələri iştirak edir. Yəni, bu onu göstərir ki, bizim çox güclü texniki potensialımız var, kadr potensialımız var və bugün hər kəs görür ki, dünyada iqtisadi, maliyyə böhranı hələ də başa çatmayıb. Buna baxmayaraq, Azərbaycanda öz vəsaiti hesabına inşa edilən bu nəhəng obyektlərin istifadə verilməsi həm maliyyə imkanlarımızı göstərir, maliyyə müstəqilliyimizdən xəbər verir, texniki imkanlarımızı göstərir və onu göstərir ki, baxmayaraq ki, son illərdə elektrik enerji sahəsində çox böyük işlər görülüb, yenə də bu işlərin davamı var. Çünki artan tələbat, həm daxili tələbat, həm xarici tələbat, artan ixracımız bunu diktə edir. Onu da bildirməliyəm ki, keçən il Azərbaycanda 27 milyard kilovat saat elektrik enerjisi istehsal edilmişdir. Bu rekord göstəricidir və 1.6 milyard kilovat saat ixrac edilmişdir. Yəni biz artıq çox ciddi elektrik enerjisini ixrac edən ölkəyə çevrildik və qeyd etdiyim kimi həm daxili tələbat, həm xaricdə olan bizim enerji gücümüzə olan tələbat bizi yeni addımların atılmasına sövq edəcək. Cənab Prezident, məlumdur ki, Azərbaycanda demoqratik mənzərə çox müsbətdir. Hər il əhalimiz artır. Eyni zamanda ölkəmizdə sənaye istehsalı sürətlə inkişaf edir. Təbii ki, bütün bu amillər Azərbaycanda elektrik enerjisinə tələbatın artmasına səbəb olur. Elektrik enerjisinə artan bu tələbatın hansı mənbələrdən təmin olunması nəzərdə tutulur? Bəli, demoqratik mənzərə Azərbaycanda çox müsbətdir. Müstəqillik dövründə əhalimiz 7 milyondan 10 milyona çatıbdır. Bu, ölkədə gedən müsbət meyllərin təzahürüdür. Sabitliyin, əminamanlığın, iqtisadi inkişafın, sosial rifahın təzahürüdür. Və əlbəttə ki, bizdə bütün sahələrdə olan potensial bu demoqrafik artıma uyğun olmalıdır. Eyni zamanda ölkə iqtisadiyyatı artır, sənaye potensialı artır. Keçən il artıq gözəl göstəricilərlə biz xalqımızı sevindirə bildik. Keçən il iqtisadiyyatımız 5%-dən çox artıb. Qeyri-neft sektorunda sənaye istehsalı isə təxminən 20%-dan. Yanvar ayının ilk yekunları mənə bu günlərdə məruz edildi. Nəticələr daha da ümid vericidir. İqtisadi artım təxminən 6%. Qeyri-neft sektorunda ümumi daxili məhsul təxminən 9%. Qeyri-neft sənaye istehsalı sahəsində isə artım 24% olmuşdur. Bu da rekord göstəricidir. Yəni, bunu göstərir ki, bu ildə müsbət dinamika təmin ediləcək. Yanvar ayı ilin başlanğıcıdır. Dünyanın istənilən ölkəsində yanvar ayında iqtisadi artım templəri adətən o qədər də güclü olmur.
o cümlədən Azərbaycanda. Amma bax, bu qeyd etdiyim göstəricilər özlüyündə bir necə deyərlər, nəticədir. Və əlbəttə ki, artan sənaye, artan generasiya gücləri tələb edir və məhz buna görə biz belə nəhəng obyektləri inşa edirik və artan daxili tələbatı bax, belə gözəl enerji stansiyaları ilə təmin edəcək. Eyni zamanda qeyd etdiyim kimi bizim enerji gücümüzə xaricdə tələbat artır. Bizim 4 qonşu ölkəyə elektrik enerjisinin ixracatı artmaqdadır. Türkiyə, Rusiya, Gürcüstan, İran və qeyd etdiyim kimi 1.6 milyard kilovat saat ixrac eləmişik. Bizim həm neft, həm qaz, həm elektrik enerjisi ixracatı bugün həm Azərbaycanın, həm qonşu ölkələrin və hətta Avropa ölkələrinin enerji təhlükəsizliyinə tövhə verir. Azərbaycan nadir ölkələrdəndir ki, həm ham neft, həm təbii qaz, neft kimi məhsulları, neft məhsulları və elektrik enerjisini ixrac edir bütün qonşu ölkələrə və əlbəttə ki, bu son illər ərzində əldə edilmiş nailiyyətlər. Biz hamımız xatırlayırıq ki, müstəqilimizin ilk illərində bizim özümüzə enerji gücü çatmır. Mövcud olan stansiyalar yararsız vəziyyətdə idi və yeni stansiyaların tikilməsində pulumuz yox idi. Azərbaycan elektrik enerjisini Rusiyadan idxal edirdi. Təbii qazla bağlı qıtlıq var idi. Bölgələrdə ümumiyyətçi qaz yox idi. Və neft hasilatı kəskin düşmüşdür və bugün Azərbaycan dünya miqyasında bax, bütün bu enerji komponentlərinin inkişafına görə qabaqcıl ölkələrdədir. Və təsadüfi deyil ki, bu ay keçirilmiş 8-ci Cənub Qaz Dəhlizi Məşvərət Şurası məhz bu uğurlarımızı bir daha qeyd etdi. Və orada çıxış edən, demək olar ki, bütün iştirakçılar Azərbaycanın potensialından, Azərbaycanın imkanlarından danışdı və mən orada çıxış edərkən dedim ki, biz etibarlı tərəfdaşıq. Öz öhdəliklərimizi yerinə yetiririk, buna gücümüz də çatır, iradəmiz də çatır, məsuliyyətimiz də çatır. Ona görə bugünkü mənzərə çox müsbətdir və ölkə daxilində enerji təhlükəsizliyi ilə bağlı heç bir problem yoxdur. Amma bugün dünyanın bir çox ölkələrində bu problemlər var, kəskinləşir. Bəzi ölkələr ümumiyyətcə öz enerji balansını düzgün tərtib edə bilmirlər, çünki xarici təchizatçılardan asılırlar və orada müəyyən problemlər yaranıbdır. Ona görə biz həm ölkə daxilində, həm bölgədə, həm geniş mənada qitədə çox etibarlı enerji təchizatçısı ölkəsinə çevirmişik. Və əlbəttə ki, növbəti planlarımız da var. Artan tələbatı həm daxildə, həm xaricdə ödəmək üçün bizim böyük planlarımız var. Onlar reallaşır. O cümlədən bərpa olunan enerji növləri ilə bağlı planlarımız. Və əminəm ki, bugün burada qeyd etdiyimiz açılış və buna bənzər açılışlar bundan sonra da çox olacaq. Cənab Prezident, siz bərpa olan enerji növləri ilə bağlı məsələyə toxundunuz. Növbəti sualımız da onunla bağlıdır. Azərbaycanda bu istiqamətdə son illərdə geniş miqyaslı işlərə start verildi. Bərpa olan enerji növlərinin inkişafı istiqamətində həyata keçirilən işlər barədə məlumat verməyə xahiş edərdik. Bu sahəni mən artıq bir neçə ildir ki, prioritet sahə kimi müəyyənləşdirmişdim. Və onu da bildirməliyəm ki, adətən bu sahəyə o ölkələr daha ciddi fikir verir ki, o ölkələrdə təbii enerji resursları yoxdur, ya da ki, azdır, ya da ki, çatmır. Ona görə qazı əvəzləmək üçün, ondan sonra neft məhsullarını əvəzləmək üçün ölkələr məcburən bu sahəyə fikir verirlər, investisiyalar qoyurlar. Bizdə isə əksinə, biz özümüzü və tərəfdaşlarımızı bundan sonra ən azı 100 il ərzində təbii qazla təchiz edə bilərik. Buna baxmayaraq, biz bugün bərpa olan enerji növlərinə sərmayə qoyuruq. Nə üçün? İlk növbədə ona görə ki, bu ən təmiz enerji növüdür. Düzdür, təbii qaz da təmiz enerji növüdür. Azərbaycanda elektrik enerjisini istehsal
etmək üçün hal-hazırda ancaq təmiz enerji növlərindən biz istifadə edirik. Mazutdan istifadə eləmirik, kömürdən istifadə eləmirik. Halbuki bir çox ölkələr bu məhsullardan istifadə edir. Biz təbii qazdan, sudan, günəşdən, küləkdən istifadə edirik. Və bunu nəzərə alaraq gələcəkdə ətraf mühiti qorumaq üçün biz mütləq bərpa olunan enerji növlərini yaradmalıyıq. İkinci səbəb ondan ibarətdir ki, bizim buna imkanımız var, potensialımız var, həm özümüz, həm də ki, ölkədə bu qədər gözəl investisiya iqlimi yaradılıb ki, xarici firmalar buna böyük maraq göstərir. Bu marağı biz yaratmışıq. Əgər neft-qaz sahəsində uğurlu siyasətimiz aparılmasaydı və tərəfdaşlar bizə inanmasaydılar, o cümlədən Azərbaycanın gələcəyinə inanmasaydılar, bu qədər böyük xarici sərmayə qoymazdılar. Ona görə bugün bərpa olunan enerji növlərinin tam işə salınması istiqamətində çox ciddi iş gedir. Və bu işin nəticələrini biz görürük, nə də görürük. İlk növbədə onda ki, xarici firmalar, böyük şirkətlər bu sahəyə investisiya qoyurlar. Keçən ay bu sahədə ən böyük şirkətlərdən biri Aqua Power ilə Azərbaycan arasında imzalanmış kontrakt əsasında təməl qoyma mərasimi keçirildi. 240 megavatlıq külək elektrik stansiyası gələn il istifadə verilməlidir. Hal-hazırda BP şirkəti ilə Cəbrayıl rayonunda 200 megavatdan çox gücə malik olan günəş elektrik stansiyasının inşası ilə bağlı danışıqlar gedir. Birləşmiş Ərəb Əmirliyinin Masdar şirkəti ilə danışıqlar gedir. Günəş elektrik stansiyasının inşası ilə bağlı hər iki layihə ardasa 400-450 megavat gücündədir. Üstəlik 240 megavat qeyd etdiyim kimi Aqua Power. Ondan sonra Xudafərin və Qız Qalası su ambarlarında İranla bərabər 280 megavatlıq elektrik stansiyaların tikintisi nəzərdə tutulur. O gücün yarısı bizə çatacaq. Bu da əlavə 140 megavat təşkil edəcək. Azərenerjinin özünün 50 megavatlıq külək elektrik stansiyası var. Ondan sonra azad edilmiş torpaqlarda keçən il Gülabir su qovuşan, bir su qovuşan, iki Kəlbəcərdə, Lefçay üzərində 4 su elektrik stansiyası yenidən quruldu və bu il azad edilmiş torpaqlarda 5 su elektrik stansiyasının inşası və artıq inşaatın tamamlanması nəzərdə tutulur. Orada da ardasa 25-30 megavat gücündə bu stansiyalar olacaq və əlavə azad edilmiş torpaqlarda 30-a yaxın ermənilər tərəfindən dağıdılmış su elektrik stansiyalarının tikintisi mümkündür və olacaqdır. Və mən fürsətdən istifadə edərək yerli və xarici investorları bu sahəyə dəvət etmək istəyirəm. Bir dövlət onsuz da bu işləri görəcək və görür. Amma yaxşı olardı ki, özəl şirkətlər də bu sahəyə investisiya qoysun. Və əlbəttə ki, bizim böyük potensialımız Kəlbəcər-Laçın zonasındadır və digər azad edilmiş torpaqlarda mən bu rəqəmləri gətirmişdim. 9000 megavatdan çox təsdiq edilmiş enerji potensialı var günəş və külək stansiyaları nəzərə alaraq. Və ən böyük bizim potensialımız Xəzər dənizindədir. Və təsadüfi deyil ki, hal-hazırda dünyanın aparıcı enerji şirkətləri Xəzər dənizinə çox böyük diqqət yetirirlər. Bizə artıq təkliflər gəlməyə başlamışdır. Xəzər dənizinin bərpa olunan enerji istehsalı ilə bağlı potensial 150 min megavatdan çoxdur. Ona görə bütün bu işləri biz düzgün planlaşdırmalıyıq. Daxili tələbatı təbii ki, ödəmişik, ödəyəcəyik. İxracla bağlı öz fəaliyyətimizi genişləndirməliyik. Yeni ixrac bazarlarına çıxmalıyıq. Bizim bütün 4 qonşu ölkə ilə dediyim kimi enerji bağlantıları var. Yeni bir layihə üzərində biz indi işləyirik. Zəngəzur dəhlizi üzərindən
Azərbaycandan Naxçıvan Muxtar Respublikasına, oradan isə Türkiyə və İrana yeni xəttin çəkilişi indi artıq planlarımızdadır. Və mən demişdim ki, Zəngəzur dəhlizi təkcə dəmir yolu, avtomobil yolu, hava nəqliyyatı üçün deyil, eyni zamanda enerji növlərinin bu dəhliz üzərindən ixrac edilməsi ilə bağlı Zəngəzur dəhlizi öz rolunu oynayacaq və Azərbaycanın ayrılmaz hissəsi olan Naxçıvan Muxtar Respublikasını elektrik enerjisi ilə təmin etmək üçün və oradan xarici bazarlara çıxmaq üçün və Türkiyədən sonra Avropaya çıxmaq üçün yeni bir xəttimiz olacaq. Bir xətt Gürcüstan-Türkiyə üzərindən keçir və ikinci xətt oradan keçməlidir. Bunun üzərində biz işləyirik və artan ixracımız həm önəmimizi artıracaq, geosiyasi önəmimizi artıracaq, eyni zamanda bizə əlavə valyuta gətirəcək. Biz təkcə neftdən, qazdan yox, eyni zamanda elektrik enerjisindən də valyuta qazanacaq və ölkəmiz daha da firavan yaşayacaq. Ona görə bütün bu layihələr bizim planlarımızdadır. Bugünkü açılış mərasimi bir daha gücümüzü göstərir, iradəmizi göstərir. Onu göstərir ki, qarşımızda duran bütün vəzifələri biz uğurla icra edirik. Cənab Prezident, hazırladığınız suallarına ətraflı cavablandırdığınıza görə sizə ürəkdən minnətdarım və qarşıdakı fəaliyyətinizə sizə uğurlar arzulayıram. Sağ olun.